Qadın və kişilərin ortaq problemlərindən biri də kəpəyidir. Xüsusilə yaz fəslinin gəlişi ilə aktivləşən problem kifayət qədər diskomfort yaradır. Xanımlardan fərqli olaraq, bəylər bu problemə yetəri qədər diqqət ayırmadıqları üçün tez-tez onların geyimlərində, pencəklərində kəpəklər görünür. Publikas xəbər verir ki, kəpək heç də dəri xəstəliyi və ya yolxucu xəstəliyi deyil. Bunun yaranmasının bir sıra səbəbləri ola bilər. Səbəbləri daxili və xarici olaraq iki yerə ayırsaq, ardıcıllığı belə sıralamaq yerinə düşər. Daxili səbəblərə yağlı bir dəriyə sahib olmaq, hormonal pozuntular, allergik reaksiyalar, ətdinin artıq tərləmək və s. daxildir. Xarici səbəblərə isə stres, təmizlik problemləri, düzgün seçilməmiş keyfiyyətsiz saç spreyləri, balaca və başı tərlədən sıx papaqlar, soyuq havanı misal göstərmək olar. Bu faktorlar kəpək yaradan ilkin əlamətlər hesab oluna bilər. Ən əsas səbəblərdən biri isə təbii ki, təmizlikdir. Baş dərisini rutin şəkildə eyni qaydada yuyulmağa öyrətmək lazımdır. Yağlı saçlarda kəpəyin yaranması quru saçlara görə daha yüksəkdir. Ümumiyyətlə, saçların yağlanmasının səbəblərindən biri də tez-tez və isti su ilə saçların yuyulmasıdır. Saçlarınızı illik su ilə yusanız, bu dəriniz üçün də daha faydalı olacaq. Az yuyulan saçlarda kəpəyin yaranması çox olsa da, yağlılıq əlaməti nisbətdə daha azdır. İstifadə etdiyimiz şampuna çox diqqət etməliyik. Kəpək öz-özlüyündə zamanla keçib gedəcək primitiv problem deyil. Bəzən bunu uzun zaman həkim nəzarəti altında müalicə lazım olur. Mütəxəssislər tövsiyə edir ki, saç şampunu seçərkən tərkibində sinko və digər təbii maddələrdən olduğu şampunlara üstünlük verilsin. Həmçinin dəri tipinə görə düzgün şampunun seçilməsi də əsasdır.